Xocavənd rayonunun Günəşli kəndi istiqamətində mürəkkəb relyefli mina və partlamamış sursat təhlükəsi olan ərazidə baş vermiş yanğın söndürülüb. Fövqəladə Hallar Nazirliyinə verilən məlumata görə ətraf ərazilər, o cümlədən kommunikasiya xətləri yanğından mühafizə olunub. Yanğınla mübarizə tədbirlərində Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin helikopteri və Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq qüvvələri iştirak edib.